Axşamınız xeyir olsun, əzizlərim. Mənim adım Nəcibədir və bu mənim İngiltərə bir Azərbaycanlının gözü ilə olan YouTube kanalımdır. Bugün mən Sol Ön qəsəbəsində olan Emanuel kilsəsindəyəm. Gördüyünüz kimi burada olduqca gözəl bir konsert təşkil olunmuşdu və bu Sol Ön qəsəbəsinin 160 illiyinə həsr olunub. Hal-hazırda danışan qadın Saltburn qəsəbəsinin meri Karl Morgan'dır və bu münasibətlə, yəni Saltburn qəsəbəsinin 160 illiyi münasibəti ilə öz səmimi arzularını bildirir. Thank you.
duet called The 13th Psalm by Franz Ferdinand, and it's a psalm to David, and it says to the director of music. I don't know if Charlotte has anything to add. No? Oh, sorry, Jeremy, that's me not looking at my notes. I do every 2 years, yeah. So I have to test every day. It's exactly the same, but because they do a PCR and a lateral flow, it's meant to be more sophisticated. So tomorrow, if you're parking, can you... Thank you.
çəkməyə mənim texniki imkanım yoxdur. Sadəcə olaraq sizlərə bəzi fraqmentlər göstərə bildim. Ümid edirəm ki, bu göstərdiklərim sizlərin xoşunuza gəldi. İndi isə sağollaşıram. Gələn görüşlərə qədər hələlik. Və bu cür gözəl canlı musiqi üçün bu musiqiçilərə öz minnətdarlığımı bildirirəm.